Rusya aprelin 24-də 1-ci Dünya Müharibəsi dövründə Çanakkale'de baş vermiş döyüşün 100-cü il dönümünü qeyd etməyə hazırlaşır və bu tədbirə 102 ölkənin lideri dəvət olunub. Onlar arasında Ermənistan Prezidenti Serj Sarkisyan da var. Ermənistan Prezidenti isə bugün mətbuat xidməti vasitəsilə yaydığı açıqlamada Erdoğanın təklifinə rədd cavabı verib. Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu Ermənistan Prezidenti Serj Sarkisyanın Erdoğanın dəvətinə rədd cavabı verməsinə münasibət bildirib. Jurnalistlərin Çanakkale döyüşünün 100-cü il dönümü ilə bağlı tədbirlərə Sarkisyan və Obamanın qatılacağını düşünürsünüzmü? Sualına cavabında Çavuşoğlu bildirib ki, Türkiyənin işi dəvət etməkdir. Kiminsə iştirak edib etməyəcəyi isə həmin liderin öz işidir. 100. yılında biz barış mesajı veren etkinlikleri Çanakkale'de düzenliyoruz. Birinci Dünya Savaşı'na katılan ve savaştan etkilenen tüm ülkeleri davet ettik. Hiç ayrım yapmaksızın davet ettik. Geleceğini teyit eden, şimdiden teyit eden başbakanlar var. Prens Charles da dahil. Tabii ki davet bizden katılıp katılmamak o ülkelerin liderlerinin bileceği bir şey. Dolayısıyla önümüzdeki süreçte sizin sorduğunuz isimler de katılacak mı, katılmayacak mı hep birlikte göreceğiz.